Yod orqanizmdə baş verən proseslərin mübadiləsində iştirak edən çox vacib bir mikroelementdir. Bəs bu mikroelement çatışmadıqda xarici görünüş və orqanizmin sağlamlığına necə təsir edir? Çox hallarda hamiləliyin və uşağın bətin daxili inkişafı qadın orqanizmində yodun miqdarından asılı olur. Təbii ki, yodun xarici gözəlliyə də təsiri az deyil. Orqanizmə yod çatışmadıqda iştahın çox olması, artıq çəki, dərinin iltihabı xəstəlikləri, saç və dırnaqların zəifləməsi, diş və damaqların xəstəlikləri kimi proseslər baş verir. Yəqin ki, hamımız yay aylarında dəniz kənarında keçirdiyimiz məzuniyyətdən sonra dərimizin necə təmiz və tərəvətli olduğunu müşahidə etmişik. Mikroelementlərlə zəngin olan və təbii ki, tərkibində yod olan dəniz suyu dərini hamar və elastik edir. Dırnaqlarınız zəif olduqda kosmetoloqlar dırnaq üçün boya və gellərdən imtina etməyinizi məsləhət görürlər. Dəniz suyu onları bir neçə gün ərzində möhkəmlik verəcəkdir. Yod saçların tökülməsinin qarşısını alaraq onlara möhkəmlik və parıltı verir. Əsasən dəniz məhsulları, alma, cavalı, vişnə, pomidor, kök, çuğundur, süd və süd məhsulları yodla zəngin sayılırlar. Bir məqamı da unutmayın ki, yod bədəndə yığılma xüsusiyyətinə malik deyil. O səbəbdən orqanizmi gündəlik olaraq yodla təmin etmək lazımdır.